Ondan sonra keçirsiniz rayonumuzun mərkəzi xəstəxanasının rəhbərində işləyənləri. Ondan sonra keçirsiniz sığurtanın içində işləyənləri. Sığurtanın da bir yoxlasından gözlə bunların diplomu Azərbaycan dövlətinin qanunlarına uyğunmu? Yoxsa diplomu pulla al, get bazarda alverçi ol. Demirəm alverçi haqsızdır. Amma sən alverçi ol, sahibkar ol, pulun var. Get Gürcistan'da bilinmir hansı nə bilim nə universitetindən diploma al, amma institutunda heç adını da görmə. Gəl otur rayonun hansısa bir qurumunda nə bilim şöbə müdürü, hansısa bir nə bilim məsləhətçi. Otur rayonda həm biznesini idarə elə, həm də dövlət tərəfindən sənə gələn, dövlət büdcəsindən ayrılan rayona vəsaiti öz istiqamı, öz biznesini istiqamətdə rayonun rəhbərliyinin göstərişi ilə icra edəsin. Hələ mən şübhələnirəm ki, rayonun icra hakimiyyətinin başı Allahlıyevində diplomu saxtadır. Niyə şübhələnməyim ki? Niyə şübhələnməyim ki, rayonun rəhbər işçilərini təyin edən rayonumuzun icra hakimiyyətinin başçısı, vətən onun qarşısına gələn məmurların siyasında diplomlarına baxırmı? Bıdırmı Eda? Heç bir toxunulmaz sahibkar da yoxdur. Heç bir toxunulmaz məmur da yoxdur. Hərə öz əməlinə görə həm qiyməti alacaq, mükafatını alacaq və cəzasını alacaq.